Bu kanal zəyilərimizə hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsinin girişində çox fərqli bir üslubda ki, yeni məşinşal olunmuş 4 sot torpaq sahəsində, bax görürsünüz kimi, e, bu formada həyətan sahəsi olan əla bir e, ki mərtəbəli həyət evini sizə təqdim edəcəm. Gördüyünüz kimi, hörmətli zəyilərimiz, evin çox xüsusi bir layihəsi var. Bə, bu formada e, xarici görünüşü də gördüyünüz kimi mərtəbələr arası monolit betondur. Belə bir gözəl görünüşü var. Həyətan sahəsi çox genişdir ə e, orada mangalın yeridir. Bax bu forma da hazırlanıb. Gördüyünüz kimi üstü bağlanıb. Burdan evin yanını, arxasına keçib qurbanmaq mümkündür. Bax gördüyünüz kimi çox əla bir üslubda tikilmiş bir həyət evidir. Və daxil obevin çünnəsi daha yaxından təqdim edəcəm. Və qeyd etmək istəyirəm ki, ev 5 otaqdan ibarətdir. E, evdə son təmirə aid tamamlanma işləyə gedir. Burada birinci mərtəbə gördüyünüz kimi istipollu ikinci mərtəbəyə qalxan pətkənləridir. Burada birinci mərtəbədə baxın, bir-bir yataq otağıdır, ümmetli zəncirimiz. Yəni gözəl yataq otağıdır. Bax bu formada. Eee, burada birinci mərtəbədə belə bir növbətli otağıdır. Hansı ki, qonaq otağı kimi nəzərə tutulmuş otaqdır. Bəqidir sizə mən deyirəm ki, evdə son təmirə aid tamamlanma işləri gedir. Ev e, tamamilə xüsusi bir e, dizaynda inşa olunmuş bir layihədir. E, və burada birinci mərtəbədə belə bir, bir mətbəxdir gördüyünüz kimi formada. Mətbəxinin e, döşəməsi istipollu. Və baxın e, burdan arxa tərəfinə keçməy mümkündür. Videonun əvvəlində də sizə göstərdim. Mətbəxinin ölçüsü də çox normal bir ölçülədir. Və e, burada birinci mərtəbədə priekanın alt hissəsində belə bir hamam otağıdır bu formada. Gözəllə hamam otağıdır. Priekanları monolit, beton dəyərləyicilərimiz e, və qeyd etmək istəyirəm ki, masazır qəsərbəsinin girişinə çox yaxın bir məsafədədir. Yəni piyada təxmin olaraq, yəni giriş hissə çəmət üçün təxmin olaraq bir 5-6 dəqiqəlik yoldur. Masaca qəsəbəsinin tam girişində olan bu gözəl evin də qiyməti çox sərfəlidir və ikinci mərtəbədə olan otaqlardır. İlk növbədə birinci otağı göstərəcəm sizə. Baxın belə bir geniş yataq otağı görmək istəyəcəyimiz. Gördüyünüz kimi bu formada belə bir geniş yataq otağıdır və baxın həyətinə çox geniş həyət sahəsidir. Və burada ikinci mərtəbədə birə bir növbəti yataq otağıdır. Gördüyünüz kimi qiymətli hörmətli zəərimiz 145 min manata təklif olunur. Real alıcılara qiymətdə endirim olunacaq. Və baxın, burada da növbəti mətovlar var. Mən lazımdır çatdırmaq istəyirəm ki, Masazır kəsəbəsinin girişində ev axtaranlar üçün çox əla bir seçimdir. Və e, və burada baxın, belə bir açıq balkondur, görürsünüz kimi, çox geniş, əla bir həyət evidir. Və burada ikinci mərtəbədə də hamı otaq var. Görürsünüz <coughs> ki, baxın, bu otaqda Və evin qiymətini bir dəfə daha üçün təkrar qeyd edirəm ki, 145 min manata yəni ilkin satış olaraq satıla çıxarılıb, nağd satılır. Nağd şəklində də real alıcıya qiymətdə endirim olunacaq.